Zeytun bağları yağı, təbiətimizin sovqatı. Hazırki dövrdə baş ağrısı adi həyata hadisə sayılır. İnsanların əksəriyyəti baş ağrısından əziyyət çəkir. Bəs baş ağrısının olmaması üçün nə etməliyik? Siz başınız ağrıyan zaman hansı vasitələrdən istifadə edirsiniz? Xahiş edirəm, şərhə yazın. Əziz dostlar, videomuzun bu yerində sizdən bir xahişim olacaq. Mən videoların analitikasına baxanda görürəm ki, videoları izləyənlərin 80%-ı abunə olmayan istifadəçilərdir. Əgər kanalımız, videolarımız sizə maraqlı gəlirsə, o zaman sizdən videonun altındakı abunə ol düyməsini basaraq bütün bildirişləri açmağınızı xahiş edirəm. Bəzən baş ağrıları həyat tərzindən qaynaqlanmaya bilir. Bəli, baş ağrısı müəyyən xəstəliklərin əlaməti kimi də təzahür eləyir. Anidən peyda olan, sürətlə artan baş ağrısı varsa, nevropatoloqa müraciət etməlisiniz. Çünki səbəbi miqren və gərginlik ola bilər. 1. Ağrı kəsicilərlə keçməyən baş ağrısı get-gedə gözlərin zəifləməyinə gətirib çıxarır. Bu cür hallar müşahidə edirsinizsə, mütləq mütəxəssis müayinəsindən keçməlisiniz. Qəfildən piristop kimi tutan baş ağrılarını azaltmaq üçün bol-bol su içənlər də var. Burada əsas məsələ nədir? Bədəndə su azaldıqca, yəni bədən susuzluq çəkdikcə, başda ağrılar yarana bilir. Gün ərzində 1 litrdən artıq su içənlər baş ağrılarının azaldığını etiraf etməkdən çəkinmirlər. Bayaq 2 stəkan su içdim, biraz su içdim deyənlər. Bu içdikləriniz gündəlik normadan çox-çox azdır. Lazımı qədər su içməlisiniz. Baş ağrısının hər an peyda olacağına hazır olmalısınız. 2. Gün ərzində yetərli qədər su içib içmədiyinizi anlamaq üçün sidəyə getməyinizə diqqət etməlisiniz. Əgər sidəyə getməyiniz arasında 3 saatdan çox vaxt keçirsə, demək lazımı qədər su içmirsiniz. Orqanizmdə maye balansı qorunduğunda sidiyin rəngi açıq sarı olur. Sidiyin rəngi tündləşibsə, demək orqanizm susuzluq çəkməyə başlayır. Yaxın zamanda baş ağrısının gələcəyinə hazır olun. Qeyd edim ki, içdiyiniz çay və kofe gündəlik su normasına daxil deyil. Əksinə, bunları da yavaş-yavaş su ilə əvəzləməyə çalışın. Kafein zihni açır, diqqəti artırır, amma miqdarı çox olduqda baş ağrısı da yaradır. Kafein ağrıkəsici kimi çıxış edə bilər. Bununla belə kafeinin çatışmazlığı da, artıqlığı da baş ağrısı yaradır. 3. Kafein asılılığı artdıqca paralelində bəzi xəstəliklər də böyüyür. Baş ağrılarınız tez-tez səbəbsiz yerə peyda olursa, kofe qəbulunu azaltmalısınız. Çalışın ki, gün ərzində 2 stəkandan artıq kofe içməyəsiniz. 4. Yuxu rejiminin normaya salınması da baş ağrılarının azalmasına kömək eləyir. Yuxunun pozulması bir çox problemlərin qaynağıdır. Məsələn, hormonal tarazlıq pozulur, kortizol səviyyəsi yüksəlir, orqanizmin su və ya duz saxlamağı artır. Hər gün müəyyən saatda yatmağa, müəyyən saatda oyanmağa çalışın. Gec yatmağı adətə çevirdikdə melatonin miqdarı azalır. Nəticədə rahat yuxu yatmaq olmur. Yuxu rejimi olmayan bir adamın baş ağrısından şikayət eləməsi təbiidir. Bu ağrıların öhdəsindən gəlmək o qədər də asan deyil. 5. Son dönəmlərdə ekran müddəti də baş ağrılarının səbəbləri sırasına daxil olub. Cib telefonunun, kompüterin, televizorun qarşısında keçirdiyimiz vaxtı nizama salmasaq, başımızın ağrıdığını özümüz də müşahidə edə bilərik. Bəzən ekran qarşısında o qədər vaxt keçiririk ki, yemək vaxtımızı da unuduruq. Bu vaxt baş ağrısı 2 qat şiddətli olur. Həm ekrana zillənən gözlər səbəbiylə, həm də azlıq səbəbiylə baş ağrımağa başlayır. Düzdür, bəzən kompüterin, televizorun qarşısında keçirilən saatlarda
altında müəyyən atıştırmalıqlar olur. Çərəzlər, fast foodlar vs. Amma unutmamalısınız ki, bunlar orqanizmin ehtiyac duyduğu mineral və vitaminleri tam mənası ilə ödəyə bilmirlər. Şirniyyatlar isə qanda şəkərin səviyyəsini yüksəldir. Nəticədə daxili orqanları gücə salır. Orqanizmin üsyanı yenə baş ağrısı şəklində olur. Qanda şəkər səviyyəsi artdıqca orqanizmin su və ya duz saxlamaq qabiliyyəti də artır. Nəticədə şişkinliklər və ödəmlər yaranır. 6. Maqneziyum orqanizmdəki 400-dən çox fermentin xam malıdır. Onun çatışmazlığı da baş ağrısı yaradır. Maqneziyumla zəngin qidaları yeməklə yanaşı, bu mineralı qida əlavəsi şəklində də qəbul edə bilərsiniz. Baş ağrılarınızı böyük həcmdə azaldan maqneziyumun gücünü xəfifə almayın. 7. İdman etmək. Aktiv fiziki hərəkət tərzini seçmək də baş ağrısının azalmasına, bəzi hallarda isə ümumiyyətlə əmələ gəlməməsinə səbəb olur. Həftədə 4-5 gün nizamlı şəkildə idman eləsəniz, piyada yerisəniz, orqanizmin yüngülləşməsinin, baş ağrılarının azaldığının şahidi olacaqsınız. Baş ağrınızın tutma vaxtını, nə qədər çəkdiyini, hansı üsulla azaldığı barədə balaca bir qeyd dəftərçəsinə yazın. Uzağı 2 həftəyə baş ağrılarınızın səbəbini dəqiqləşdirə biləcəksiniz. Səbəb varsa, onu yox etmək şansı da var. İzlədiyiniz üçün təşəkkürlər.